Azərbaycan Milli Hökumətinin soyqırım edilmiş xalqının toplu məzarı Təbrizdə ortaya çıxdı. İran hökumətinə bağlı olan Həşdi Şəbili PKK terror örgütünə yardımları. Salamlar, hər vaxtınız xeyir. Təbrizin Heydərabad məhəlləsində bir qaldıntı sonucunda antitürk şournist İran hökumətinin Azərbaycan xalqı haqqında etdiyi cinayətləri ortaya çıxdı. 70 ildən sonra ortaya çıxan bu qətliamın qalıntıları Artaşbot Hüseyn Fərdoston xatirə kitabında da yazdığı kimi, 12 dekabr 1945-ci ildə müsəlləh və cinayətkar İran hökuməti tərəfindən qəddarca öldürülən və soyqırıma məruz qalan 30 min Azərbaycan türk millətinin sönükləridir ki, indi tam da 21 avaz ərəfəsində sancı yerdən fışqıraraq O günlərdə yaşanan acı olayları millətimizə xatırlatmaq istəyir. Bu cinayətlər Məhəmməd Reza Şah Pəhləvi dövrəsində Azərbaycan türk xalqına uyğunlanıb və 30 min uşaq, qadın və ərcək qətləmal olunubdur. Və 70 il bu qətləmlərin üstündən keçməsinə baxmayaraq, indiyə qədər Pəhləvi rejimi və Zümhuriyyət İslam rejiminin risalə və qazetələrində bunlardan söz açılmır. Təbriz datistanə və Təbriz zindanının nadir qazısı Muradpur adlı qeyd sahibinə son verməzsə, pərvəndəsinə baxılmayacaqdır, dedilər. Daadsetan Xəlil İlahi və Tabriz zindanının nəzir qazısı Cəfər Fazelniya milli mədəni fəalımızın ailəsinə dediklərinə görə, Murtəza Muradpur adlı qeyd sahibinə son verməzsə, pərvəndəsi qorusunda heç bir iş görülməyəcəkdir. Xatırlatmalıyıq ki, dünəy Azərbaycanın milli mədəni fəalı Murtəza Muradpur parvandasında 134-cü maddənin uyğunlanmadığına etiraz olaraq aclıq qeyd hesabına başlayıb və bu gün aclıq qeyd hesabının 51-ci günündədir. Qaraciyərinin yarısını əldən verib və böyrəkləri kiçilib və hər an komaya getmə ehtimalı vardır. Bu fəalımızın parvandasında 134-cü maddə icra olduğu halda indi özgürlüyə buraxılmalıdır. Xiyab şəhərinin Hamadlı kəndində Örətmənin böyük özveri və fədakarlığı ilə şagirdlər yanmaqdan qurtarıldılar. Doşanbə günü Azar ayının 22-də Xiyavın Hamamlı kəndində Şahid Qatib məktəbin siniflərinin birində neftü buxarının alışıb od tutması nəticə özrəncilər yanma təhlükətinə məruz qaldılar. Ancaq bu sinifin öyrətməni böyük özveri və fədakarlığı ilə əlləri və bədəninin yanması bahasına şagirdlərini yanma təhlükətisindən qurtardı. Məşkin şəhərin Arşaq şəhristanının bəxtdarə Zahir Nurun dediyinə görə, çətə qazın gəlməsinə baxmayaraq, oxulaq qaz səkilməyib və ısınmaq üçün nefti buxarından istifadə edilir. Cənay Azərbaycanın bir çox çətləri qazdan məhrum və indi belə neftdən istifadə etməyə məcburdurlar. Dustaqdağ olan Cənay Azərbaycanın milli mədəni fəalı Siyamət Mirzayi durumu bələrsiz bir şəkildə evin zindanında saxlanılır. Milli mətbuatın fəalımız Siyamək Mirzayə Tirayın 24-dən İran hökumətinin ittihad və əmniyyət gücləri tərəfindən iş yerində tutuqlanıb və evin zindanına göndərilibdir. İndiə qədər məhkəməsi olmayıb və durumu bəlirsiz bir şəkildə duztaqda saxlanılır. Azadlığı üçün qazının təyin etdiyi 1 milyard tömənlik vəsiqə qərarı da ittihad güclərinin baskıları ilə icra olunmur. Siyamək Mirzayi neçə dəfələr milli mədəni çalışmaları üçün tutuqlanmış və universitetdə də yüksək lisansda təhsil almaqdan məhrum olunubdur. İran cumhurbaşkanı Amerikaya tepki olaraq İran camilərində həsəyə silahların olmasını istədi. İran xəbərgüzarisinin dediyinə görə İran Cumhurbaşkanı Ruhani, Xarici İşlər Başçısı Mohammad Savad Zarif və İranın Həstəliyi Enerji Təşkilatı rəisi Əli Əcbar Salihə məktub yazıb. İranın həstəliyi proqramının icra olunmasına dair fərman verdi. Məktubda Ruhani Amerikanı müttəhem olaraq adlandırıb və həstəliyi anlaşmasının Amerika tərəfindən nəqzd olduğunu və on ildə hələ təhrimlərin sürdüyünə işarə edib. Uluslararası Təəhhüdlər çərçivəsində İranın xəstəliyi proqramının gəlişməsinin icra olunmasına dəstur verdi. İranın milli judo taxımı kapitanı, judo federasiyanın məsulalarının çirkin əməllərini ifşa etdi. İranın milli judo taxımı kapitanı Vahid Bənnə bir film çəkib, judo federasiyasından ənqıd edib, xarici səfərlərdə məsulaların yarışmacılara subelə almadıqlarını Və hoteldə 2 nəfərlik otaqda qataq olaraq yarışmacıları yerləşdirdiklərini və eyni zamanda qısıtlı bir şəkildə yemək və barınma imkanları sunmaqdan imtina etdiklərini ifşa etdi. Vahid Bənnə federasionun bu işlərin son dərəcə ahlıqsız və vicdansız adlandırıb yarışmacıların yarışma üçün geyim və paltarlarının uluslararası yarışmalara uyğun olmadıqlarını söylədi. İranın sifay paslarından cüzləri terror örgütü PKK-ya nizama yardım edir. 21-ci qərb araşdırma mərkəzinin dediyinə görə keçən həftə Əraqda İran hökumətinə bağlı olan Həşdi Şəbənin başçıları terror örgütü PKK-nın üst düzey yöneticiləri ilə Qəndil dağında yerləşən PKK kampeynində görüşüb və bu görüşdə ağır silahlar, o cümlədən zidditanc bulşəklər və uçaklara qarşı qullanan silahların Həşdi Şəbə örgütü tərəfindən PKK terror örgütünə verməsi üzrə anlaşıblar. Əsad rejimi və İrana bağlı olan Nəcba və Hezbolah terror örgütləri Suriyanın Hələb şəhərində soyqırım edirlər. Əsəd rejimi və onunla işbirliyində olan Nətba və Hezbollah terror örgütləri Hələb şəhərinin kontrollerində olan bölümlərində qeyri-nizamlı sivil insanların savaş bölgələrini tərk etmələrinə izin verməyib və 100 minə yaxın sivil savaş yerlərində məhsur qalıblar. Əsəd rejimi və onunla işbirliyində olan İran hökumətinə bağlı olan örgütlər Hələb şəhərinin doğu tərəfində 200 nəfər, o cümlədən Bir بیمارistanın çalışanlarını edam edib və eyni zamanda 9 uşaq və 4 qadını diri diri yandırdılar. Suriyanın özgür ordusu fərmandehlərindən olan Əhməd Hammami Anadolu Xəbər Ajensisi ilə reportajında İran Hələb şəhərində Şii məzhəbini yoymayə başlayıb və bu məntəqədə böyük soyqırımlara nədən olur dedi. 3 qısa xəbər. Urmiya Universitetə tələbələrindən Zəkəriya Səfayi və Yaser Rəndbərə Türk fraksiyonundan himayet etme kampaynine imza toplamak suçlamasıyla öğrenci kimlikleri alınıp sonra üniversitenin inzibatı komitesine çağrıldılar. Bu şehirde 500 petroşimi çalışanı 3 ay aylıklarının almadıklarına itiraz etmek nedeniyle işten atıldılar. Amerika'nın yeni cumhurbaşkanı Donald Trump Exxon Mobil Dafti şirketinin müdürü olan Rex Tillersonu Amerikanın Xarici İşler Baxanı olarak seçti. Bir sonraki gündem haber edelim. Sağ ve selamet kalın.